Salam Ali müəllim. Salam əleyküm. Necəsiz? Sağ olasınız, var olasınız. Yaxşı olasınız həmişə. Sizə bir sualım var. Hazırsınızsa başlayaq. Bir sualım varsa, əla hazıram. Bir sualdır, əsas sual onun ətrafında suallar dövrə eləyəcək. Buyurun. Alim Qasımova, Alim Qasımov dedikdə nə yada düşür? Yəni, haradasa gözəl səslənəndə, gözəl ürəklə deyiləndə, işdən gələndə o Alim Qasımov, yəni öz keçdiyim o çətin yolları nə yaxşı ki, bu çətinlikləri elədim, bu çətinlikləri keçdim, bir şərəf hissi keçir məndən, bir yaxşı duyğular keçir məndən. Çox gözəl. Yəni, təbii ki, dünənləri haqqınızda məlumat oxuyanda bu uşaqlıq dövründə keçirdiyiniz əzablı günlər, kasıbçılıqlar falan. Yəni, hamı dolub o, amma indi sənətkarın da bir keçirdiyi yolunda öz maraqları var. Yəni, sırf incəsənət insanının keşməkeşliyi yolları çox olmalıdır məncə ki, o hissləri daha bir üzə verə bilsin. Bu da Allahın süzgəcidir bu, mən deyə bilmərəm, amma kimlərsə o süzgəcdən Allah özü keçirdir. Yəni, yağın ki, belə lazımmış. Əlbəttə. Şükür Allahın bu gününə. Allaha şükür. Alim Qasımov üçün, yəni sizdən sonra bu sənətə, bu xanəndəlik sənətinə hansısa bir Alim Qasımov səviyyəsində bir insan gələ biləcək və yaxud da gələrmi? Mütləq gələcək. Yəni, filan sənətkardan sonra sənət bağlandı, sözü yoxdur. Filan sənətkardan sonra daha sənətkar gəlməyəcək. O da şey yoxdur. Yəni, hər dövrə görə öz hər dövrün öz sənətkarı olacaq. Yəni, indi biz onu müqayisə eləsək ki, keçmişdə necə olub indi, o ayrı bir şeydir ki, keçmişin əhval ruhəsi, yaşantısı ayrı cür olub. Yəni, ona görə o müqayisə də düz döyür, amma ümini frankəs kimi gələcəksə, o da o müqayisə də düz döyür. O dövrünə görə fərqli olacaq, amma yəni öz dövrünün aparıcı qüvvələrindən biri olacaq hər bir sahədə. Növbəti bir suala keçid almaq istəyirəm. Demək olar ki, bir müddət əvvələ qayıtsaq, siz Fərqanə xanımdan Türkiyədə bir verilişdə oldunuz. Orada baş verənlər sizcə aparıcının sizlə yaratmaq istədiyi qalmaqal idi reyting xatirinə, yoxsa təsadüf ümüydü? Mən o qalmaqal söhbətlərdə heç ümumiyyətlə aram yoxdur. Amma təbii söhbətlər içində orada televizorda yox. Yəni, restoranda oturub, çayxanada oturub o söhbətləri ilə şey deyir. Ona mən yəni, başqa cür danışacaqdım. Yəni, vuruşma yox ha. Mən çünki, yəni, qardaş, bizdə də bu sözlərə belə deyirlər, sözdə də bu sözlərə belə deyirlər. Yəni, orada biz yaxşı... Orada televizor olduğuna görə mən dedim ki, onu mənə üçün yaxşı anlat ki, yəni, orada çox hissə mən canlı yayım gedirdi. Ona görə öz dillərində danışdılar. Məsələn, bizim də öz dillərimizdə elə şeylə var, onlarda pis qəbul olunur. Hələ mahnıların içində də var edilə şeylər. Mənə dedilər ki, bu biraz yaxşı çıxmır orada. Mən də bilməm burada nə dedimsə. O söz. Yəni, ola bilər. Burada, yəni, biz orada bir canlı ifa elədik. O çox məqəki, o mənəvi cəhətdən çox təsirlənmişdi. O ola bilsin ki, daha maraqlı olmaq istəyib. Yəni, babalı öz boynuna da. Ucaq, mən ona heç nə qarşılamıram. O problem deyil. Yəni, o... Bəlkə də paxıllıq hissi deyim. Yox, onda paxıllıq yox idi. O öz... Ola bilər. Mən onun yerində heç nə deyə bilmərəm. Ola bilsin ki, belə bir sözlər deyir ki, bir az baxılsın, deyilsin, dava düşsün, nə haki üçsün, ola bilsin, o da onun öz... Durub indi bizi kimi zəngilə vurmuş, onun da öz sənəti var, öz sənətində bir qalmaqal yaranmalı. Alim müəllim, zəngilə demişkən, yəni bizim muğamlarımızın hər birinin öz ayrı ləzzəti var, öz ayrı dadı var, eləcə də onun şöbələrinin. Hər birinin xüsusi bir insanın dərdinə, qəminə ortaq olan mövqələri var. Bəs Alim Qasımov üçün bu muğamlardan, bu muğamların şöbələrindən hansı daha yaxındır ki, onu xüsusi bir ürəklə, ona xüsusi bir nəfəs, hər dəfə onu oxuyanda daha da ruha, cana gəlir. Təbii ki, bütün muğamları siz peşəkarcasını oxuyursunuz, amma elə bir şöbə varmı ki, ona, yəni sevincə yürürsünüz ona? Bu bir dənə döyü, iki dənə döyü.
Bir də bu muğam ki var, biz muğamat deyirik, məqam ki var. O məqamdan çox şey asıldı ki, o aura, o gecə, o məkan nə tələb eləyir, orada o əhval-ruhə ola bilər. Amma mənimcə elə belə bütün muğamları, yəni mən sevərəkdən oxuyuram. Bir var özüm üçün oxuyuram sevərəkdən. Amma tamaşası qarşısında onu ifa eləmək, əlbəttə o muğamın əhval-ruhəsindən də çox şey asıldı və xanəndənin də ifasından çox şey asıldı. Ona məsələn, mən durum indi Humayun Dəşgahın konsertə çıxarsam, yəni muğam gecəsi olsa ona olar, amma Alim Qasım onun konsertidir. Mən də çıxardım bir dənə dəşgah, Humayun Dəşgahı oxuyum, orada cavanlar, muğama məsələn, ona məsələn, yeni bir qulaq asan adam, o darıxar orada bəlkə. Çünki o biraz ağır muğam olduğuna görə, onun təsirləri də ağırdır, özü də ağırdır. Yəni, bir şur dəşgah oxuyasan, biri var rast oxuyasan, biri var məsələn, Zabun özü də o konsert üçün biraz ağır şey idi. Mən onu bir dəfə Fransızda oxudum, çox maraqlı, heç inanmırdım elə bir şey olacaq. Çox xoşlarına gəldi, hətta zal ayağa durdu. Həmən o zapisdə durur, onun diskisi də çıxıb Fransada. Videosunda oğlunu çəkirdi, uşaq idi onda. O zalın orayısından qışqırdı ki, dədə, dedi, hə, nə var? Bu konserti məndən pulunu almaq istəyir, satın, deyim, ay, yoxdur ya. Kimsə onun yanında oturub, deyib ki, bu dəqiqə nə qədər istəyir, ver, ver, al, görüb çəkdi də. Çox, məsələn, maraqlı bir şey çıxdı. Yəni, Zabunla konsert ələ almaq, o da ağır bir şeydir. Çünki ona görə mənim üçün o dediyim sual, orada bir mənim özüm üçün heç bir ayrı seçkinlik yoxdur. Ayrı seçkinlik qoymur, aynəndir. Yəni, konsertlərdən söhbət açılmışkən, dünyanın əksər şəhərlərində, əksər ölkələrində saysız-hesabsız konsertlər verilmişsiniz, ölkəmizi layiqincə təmsil eləmişsiniz təbii ki. Sadəcə olaraq, dünən bir şey mənim maraqma səbəbi oldu ki, mən haqqınızda məlumat oxuyanda orada belə bir yazı vardı. Yəni, bugün azərbaycanlılar dünyanın bütün ölkələrində azacıq da olsa var və 50 milyondan çoxdular azərbaycanlıların sayı. Və dünyada milyardlarla müsəlmanlar var. Sırf dünyada ən reytingli, ən belə deyim, insani cəhətdən, sənət cəhətdən 500 müsəlman tərtib olunub və onların içində sizin də adınız var və həmin adların içində 4 azərbaycanlıdır, 500 müsəlman içində. Onlardan da biri sizin adınızdır. Bunu oxuyanda həqiqətən çox sevindim. 4 azərbaycanlı həmin 500 müsəlmanın sırasındadır. Ki, dünyada ən reytingli müsəlmanlar. Xəbəriniz yoxdur bundan? Eşitmişəm belə bir şey, deyiblər. Allah razı olsun, çox sağ ol, bir daha təşəkkür elədim. Bu arada istəyərəm sponsorumuzun, baş sponsorumuzun bir hədiyyəsini təqdim edeyim sizə. Verilişimizin baş sponsoru Yumşaq Tekstildir ki, uzun zamanda Azərbaycanda fəaliyyət göstərir, artıq yeni mağazası açılıb. Həm Türkiyədən, həm xarici ölkələrdən, həm də yerli bazarımızın malları var. Burada iki plastik kart təqdim edə bilər sizə, Alim müəllim. Deməli, birinci plastik kartımız odur ki, sizə 50 manatlıq bir alış-veriş təklif edirlər. Həmin mağazaya yaxınlaşıb 50 manatlıq istənilən bir malı əldə edə bilərsiniz. İkinci kartımız odur ki, 30% indirim kartıdır. Həmin mağazaya yaxınlaşıb ürəyiniz istədiyi qədər mal, məhsul, nə istəsəz tekstil malları toplayırsınız. Kassaya yaxınlaşanda 30% indirim təqdim edirlər. Alim müəllim bütün insanlar tərəfindən, xalqımız tərəfindən bir sənətkar olaraq sevilirsə, həm də bir insan olaraq sevilir. Onun səmimiyyəti, onun davranışı, insanlarla olan münasibəti hər kəs tərəfindən sevilir. Çünki çox səmimi insandır, tamaşaçılarımıza da aidin olar söhbətimizdən. Sadəcə olaraq bu səmimiyyətdən yararlanıb sizə bir səmimi sual vermək istəyirəm. Tanınmış insan əl çatmaz olmalıdır, yoxsa xalq arasında? Onu hər tərəfdən onu iki hissəyə bölmək olur. Elə ölkələr var ki, doğrudan nədir, sayı çoxdur. Məsələn, mən fikirləşirəm ki, burada, məsələn, bizim ölkəmizdə muğam həvəskarı tutalım 10%, 20%-dir. Bunların görüşmək rahatdır. İndi gələndə bir, iki, üç, dördü, biri deyir şəkil çəkdirək, biri deyir Allah səs və quvvət versin, biri deyir. Yəni, bu birdən
böyük ölkələrdə olsa, o 20%-ın sayını vur harasa, mən küçədə gəzə bilmərəm ki. Mənə gələk deyənim, burada səmmiyyət heç evə gəyib çıxmaram. Ancaq şəkilin söhbət. Aysa, ona görə, məsəlçün, mənim kimi böyük ölkələrdə o sənətkar eləyə bilməz. Mən o başa düşürəm. O doğrudan eləyə bilməz. Yəni, çox çətin olar onun üçün. Və mənim kimi burada azdır. Yəni, saycam, muğam həvəskarı burada azdır. Çünki say azdır da. Əlbəttə ki. Ona görə, məsəlçün, 100 nəfərdən 20% bu nə qədər 20 dənə eləyir, 200 dənə. 20 nəfər də? Hə, 20 nəfər. Hə, 20 nəfər. 20 nəfərlə görüşmək nə var ki? Amma bir də var ki, sən 10 min adamında 20% götürür, o yana gəl görüş. Ona görə mənim üçün rahatdır. Amma böyük ölkələrdə, onlar ki, doğrudan da mən özümlə məsələn gedirmişəm bəzi ölkələrə ki, o sənətkarı görməyə, deyirlər, nə danışırsan sən, o ilə gəl növbə tutsan, nə bilim, burada döyür, nə bilim, harada döyür. Bir dənə adı kamança çalanı mən geçsəm bir yerə, böyük ölkələrdə. Mən o kamança çalanı görənmərəm. Nə bilim, özü telefonla danışmır. Qəbuna düşməyə çətindir. Heç telefonla danışmır. Nə bilim, sifarətdədir, nə bilim, haradır, buradadır, buradadır. Yəni, onlar orada onu eləyiblər, mənim acığım gəlir də əvvəl. Bu nədir? Oxuyan başa düşdü, yaxşı. Bunu kamaçalanırsan, bir söhbət edəcəksən. Ona görə Allaha şükür, mənim bəxtimə belə çıxıb ki, elə, mən də elə bu vətəndaşların biri kimi rahat gəzdirəm. Hərdən bir dənə görsən, o muğam həvəskarı, mənim həvəskarım çıxır, ona səmimi görüşürəm, şəkil çəkdirəm, rahatdır. Çıxıb gedirəm. Maşında da yol verirlər, yəni buyur-buyur, yəni tıxaclarda zaten, hə. Yəni, mənim üçün çox rahatdır. Nə gözəl. Olduğunuz sənətin pik nöqtəsi Alim Qasımov üçün. Təbii ki, bir sənətkar üçün sənətin piki yoxdur. Yoxdur da. Əlbəttə ki. Sadəcə olaraq, hal-hazırda bu hündür bir dağ zirvəsi təsəvvür eləsək, Alim Qasımov bu sənətdə hansı pillərədir? Biz öz muğamımızı, öz sənətimizi qıraqlara baxmadan götürsək, yəni, babas yerdədir. Amma dünya musiqisini, dünya şərq musiqisini götürsün, belə də cəmaat harada eləməndə olur. Çünki dünyaya baxanda, o dünya folkloruna, dünya muğamına, dünya məqamına baxanda bizim hələ öyrənmədiyimiz muğam dağ aləmində çox şeylər var. Amma özümüzə baxanda normaldır. Yəni, hamı kimi muğamları, ritmin muğamları, bunları ustadlarımızdan öyrənmişik. Amma götürəndə geniş formada, mən Hindistanı bilmirəm, İranı bilmirəm, Türkiyəni bilmirəm, Özbəyi bilmirəm. Mən muğam, dünya muğamında ora çıxamamışam. İnşallah Allah ömür verər. İnşallah. Növbəti bir sponsorumuzun hədiyyəsini təqdim eləmək istəyərəm sizə. Parfüm Palası mağazaları şəbəkəsi. Parfüm Palası uzun zamandır Azərbaycanda fəaliyyət göstərir. Bu, Azərbaycan brendidir. Xarici ölkələrdən də ətirlər gətirilirlər. Hə, özlərində var. Özlərində var. Özləri burada istehsal edirlər. Özləri burada istehsal edirlər. Çox maraqlı. Yəni, qarışımlar olur. Çox yəni, maraqlı ki, Azərbaycan duxusu necə olur? Xarici məhsullardır, sadəcə olaraq burada qarışdırılır. Hə, yığılır. Yığılır, kompaktlaşdırılır. Və belə gözəl bir hədiyyəniz sizin üçün təqdim edirlər. Parfüm Palas mağazalar şəbəkəsi. Buyurun. Sağ olsunlar. Əsas mənim üçün maraqlı suallardan biridir, özümə maraqlıdır. Gənclərdən kimi dəstəkləyirsiniz? Təbii ki, gənclərə dəstəksiniz. Sırf sənət sahəsində kimi bəyənirsiniz? Yəni, görmüşsünüz, deyirsiniz ki, bunun hansısa bir mərtəbəsi olacaq sənətdə? Yəni, kimlərdə olar? Burada bir balaca mənə sən gərək hörmət eləyəsən. Çünki mənə münasibətləri hamısının yaxşıdır. Mən birinin adını çəkib, birinin adını çəkməsəm, o biraz həm cəmaatı çaşdırar, həm də... Çünki zövq məsələsidir bu. Mən elə bir oxuyanların adını çəkərəm ki, obrisi tamaşasında deyəcək, mənim bəs dinlədiyim oxuyan niyə demədi. Yəni, mənim hərəsində bir gül ətri var. Hərəsində bir ətri var. Və o hamısının ətrin verən o tamaşaçı özü
özü qiymət verir. Seçib özü qiymət verir. Mən bu at çəksəm biraz çox üzr istəyirəm. Mənə bu zülümdən qutar. Növbəti sponsorumuz həm də bizim rəsmi partnyorumuz Full Energy-dir, Azərbaycan məhsuludur. Sizin üçün burada dəyərli hədiyyələr qoyublar. Çox sağ olun. Sizin də enerji içkisi də var. Sizə hər zaman enerji lazımdır konsertlərə, ölkəmizi təmsil etməyə. Full Energy, daima Full üçün əziz tamaşaçılar. Bu da sizin növbəti hədiyyəniz. Növbəti sponsorumuz Xarı Bülbül Şokolad evidir. Həm əyləşdiyimiz bu gözəl məkanı bizim üçün hazırlayan. Çox gözəl aurası var buranda. Bəli. Və burada sizin üçün çox dadlı şokoladlar qoyublar. Həmin şokoladlardan çayla içərsiz inşallah. Buyurun. İnşallah. Xarı Bülbülə təşəkkür edirik. Çox sağ olun. Dələsin axırımızı. Elə o axırımı nurlu bərəkətli gözləyirəm ki, sağ salamat. İnşallah nəsib olar. Əbədi dünyaya gedik. İnşallah nurlu nəsib olar. Və artıq verilişimizin sonuna doğru yaxınlaşırıq. Ki, sizin də çox vaxtınızı almayaq. Və sizə suallar səsləndirmişəm. Həmin indi dəftəri verəcəm. Bizdə bu məşhur qara dəftərdir. Bütün qonaqlarımızın burada bizim veriliş haqqında, burada keçirdiyi müddət ərzində hansı hissləri keçirdi, bizim veriliş haqqında ümumi fikri nədir, tənqiddir, tərifdir, hər hansısa çatışmayan cəhətlərimiz varsa onları və yaxud da çatışan hansılı şeylər var ki, onları çox bəyəndiniz, onları burada 2 cümlə, 3 cümlə ilə yazıb, altdan da öz imzanızı atsaz, çox sevinərik. O, sən yaz, mən qol çəkim, nə istəyirsən? Necə məsələ? Mən yazım, Ali müəllim qol çəksin. Yəni, bax, burada 3 dənə cavan oğlanlar var. Biri aparıcı, 2 dənə operator deyək. Həm də siz bizim haradasa gələcəyimizsiniz, hələ indi sən 9. Birinci, bu aura mənim çox xoşuma gəldi. Sizin bu işə yanaşmağınız. Bir də verdiyiniz suallar da çox gözəl idi. Axırıncı sual laf əli idi. Bir də bir səmimi görüş oldu, ona da çox təşəkkürümü bildirirəm. Və verilişimizin sonuna çatdıq. Saç düzümünə görə Eyzamoğlu Barber Shop-a, saç, saqqal, qirimə görə təşəkkür edirəm şəxsən Emil Ustaya. Geyinmə görə isə Taşman mağazalar şəbəkəsinə şəxsən Anar bəyə xüsusi təşəkkürümü bildirirəm ki, məni bu cürə geyindirib Ali müəllimin qarşısına çıxardıblar. Maşallah, çox gözəl görüksüzsən, sağ olun. Sağ olun, əziz tamaşaçılar. Siz də çox sağ olun, Ali müəllim. Sizin dəyərli vaxtınızı aldıq. Minnətdar. Xoş oldu. Xoş oldu. Çox sağ olun.